Şəhid Xali Quliyevin ölümündən 25 il ötür. Bugün şəhidin məzarı yanında onun xatirəsi anılıb. Bildirilib ki, Xali Quliyev xalqın ən ağır günlərində torpaqlarımızın müdafiəsinə qalxıb. Könüllü olaraq daxili qoşunların sırasına qoşulub. Ağdərədə gedən qanlı döyüşlərdə şücaət göstərib. Rayonun 6 kəndinin alınmasında xidmətləri olub. 1992-ci il iyulun 9-unda döyüş yurdaşlarını mühasirədən xilas edib qayıdarkən minəyə düşərək həlak olub. Ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunub. Mərasimdə şəhidin adını daşıyan 62 nömrəli məktəb liseyi müəllim və şagirdləri şəhidin ailə üzvləri iştirak edib. Vətənə bağlı idi o elə bir növrədən. O 11-ci sinifi qutaranın o getdi Moskvaya, Vayenli məktəbinə görə orada alınmadı, gəldi, getdi, oxudu burada institutun. Onu qutarandan sonra ailə qurmuş, uşaq vardı, bizi atdı hamımızı, vətənə görə çıxdı, getdi. Bugün bura toplaşmamızın məqsədi Xalid Quliyev və onun kimi şəhidlərimizin simasında Azərbaycan gənclərinə vətənpərvəri hissinin təbliğ olunması, yetişən gəncliyimizdə vətənə sevgi, hərbi vətənpərvəri ruhunun aşılanmasıdır.